Elza Seyidcahan keçmiş həyat yoldaşından danışdı. Əvvəla kanala abunə olmağı unutmayın. Əməkdar artist Elza Seyidcahan keçmiş həyat yoldaşı ilə bağlı açıqlaması ilə gündəmə gəlib. Axşam az xəbər verir ki, müğənni bu haqda Zaharla Günaydın verilişində danışıb. O bildirib ki, pula ehtiyacı olanda ayrıldığı həyat yoldaşından borc alır. Keçmiş həyat yoldaşım sağdır. Allah canını sağ eləsin. Bu yaxınlarda konsertim oldu. Mənə pul lazım idi. Keçmiş həyat yoldaşım mənə 1000 manat borç verdi. Sonra qaytardım. Ailəmiz anlaşılmamazlıqdan dağılmadı. O vaxtlar əlimə nə keçirdisə, onunla yarı bölürdüm. Sevib ailə qurmadım. Amma biri şokolad verəndə saxlayırdım. Axşam o evə gələndə, qayıdanda onunla bölürdüm. Yoldaşımın ayağına xanada qoyurdum. İndiki qızlar ev, maşın, səyahət, alış-veriş istəyir.